cənab prezident İlham Əliyev. Mənim sizə ikinci müraciətimdir. Mən Qurbanova Silvana Seyfullaqızı, Xaçmaz rayonunun sakiniyəm. Mənim oğlum Qurbanov Hüseyn iyulun 3-də hərbi xidmətə aparılmışdı Cəlilabad rayonuna. And içməsi Cəlilabad rayonunda oldu. And içmədən sonra Zaqatala rayon sərhəd qoşunlarının Çevik bölməsində oğlum xidmət edir. Sentyabrın 8-i Zaqatala rayon Balakən zastavasına, 5-ci zastavasına köçürülür. Ayın 12-si oğlumun ölüm xəbəri gəlir. Cənab prezident, mənim oğluma ləkə vururlar ki, oğlum özü-özünə qəsd eləyib. Bu necə olan şeydir? Hərbi nizamnamədə, qanunda yazılıb ki, zastavaya gələn əskər 10 gün ərzində alışdırma olmalıdır, bölgələ tanışdı olmalıdır, silahla tanışdı olmalıdır, yanğın üzrə tanışdı olmalıdır. Bu necə olur ki, oğlum 2 günə əlində silah özünü vurur? Sizi maraqlandırmır bu məsələ? Zastava rəisi 20 yaşlı Adəm Həsənli tərəfindən oğlum qətlə yetirilib. Sərhəd qoşunlarının rəisi, komandanı Elçin Quliyev bu qətli bilə-bilə, leytenant tərəfindən törədilmiş qətli bilə-bilə Adəm Həsənliyə 10 gün istirahat verir. Sonra 5-ci zastavadan köçürülür 2-ci zastavaya. Bu hansı qanunda yazılıb ki, hərbi prokurorluqda cinayət işi qaldırılıb, zastava rəisi Adəm Həsənli leytenant 20 yaşlı keçirilir 2-ci zastavaya. Bu sizə bir sualım. 2-ci sualım sizə. Azərbaycan Respublikası hərbi prokuroru Xanlar Vəliyevin qabuluna getmişəm neçə dəfə, məni qabul eləməyib. Mən şəhid anasıyam. Məni qabul eləməyib. Mən kimə deyim öz dərdimi? Kimə eşitdirim öz səsimi? Xanlar Vəliyev müstəntiq Mehdi Mehman Qasımov, Şəfayət İmranov, hamısı bu qətildən xəbəri var. Bu qətli örtbastır eləyirlər. Bilmirəm, Adəm Həsənlini, atası Bədəl Həsənlinin necə zənciri var, necə tanışdığı var, nə qədər pulu var ki, bunların hamısını satın alıb. Bunlar bu qətli örtbastır eləyirlər. Adəm Həsənli bu cinayətdən qırağa çəkirlər. 3 aydır hərbi prokurorluqda iş gedir. Adəm Həsənli bir dəfə də dindirməyiblər. O cavabdeh şəxsdir. Zastava rəisi kimin oğlum orada qətlə yetirilib. O cavabdeh şəxsdir. Bu bir. Mənim əlimdə səs yazıları var, sübutlar var. Adəm Həsənlinin, Bədəl Həsənlinin atası, leytinantı səsləri var. Zastavada mülki şəxsin nə işi var? Saldatlara əmr verir, əskərlərə əmr verir. Orada elə bir ki, özü komandirdir, özünü elə aparır. Orada onların yalan danışıqları var. Mənim oğlumu özünü öldürməsinə heç bir sübut yoxdur. Nə silahda əl izi var. Bəlkə çox oğlumun silahı da olmayıb. 2 gün içində əskərdə nə silah olur, mən bilmirəm. Onu siz bilərsiniz. Nə divarda qanı var. Papağı 3 gündən sonra uşağımın papağı dağlardan tapılıb. Uşağımı aparıblar zastavadan, kənar vurub gətirib qoyublar zastavanın içində.
Bu cür nə özbaşınalıqlar gedir. Cənab prezident, Azərbaycan bayrağına ləkə sürürlər, tapdalayırlar. Azərbaycan qanunları bunların ciblərindədir. Azərbaycan qanunlarını, Azərbaycan xalqını tapdalayırlar. Sizə ləkə yaxırlar. Sizin vəzifələrdə qoyduğunuz məmurlarınız sizə arxadan vururlar, sizə ləkə yaxdırırlar. Xalqın uşaqlarını gündə ləkələyirlər, qətlə yetirirlər, ört bastır eləyirlər. Xanlar Vəliyev başda olmaqla. Hamı bir-birinə bağlıdır. Bilmirəm bu Adəm Həsənli, bədəl Həsənli kimdirsə, onun prezident aparatında adamı var, baş prokurorluqda adamı var. Hamısını ağzını bağlayıblar, hamı satılıb. Mənim oğlum ali savadlı, 5 yaşından judo idmanından məşğul olan uşağım. Sumqayıt Dövlət Universitetini bitirib, əsgər gedib. Mənim oğlum heç kimə satılmadı. Mənim oğlum heç kimə əyilmədi. Mənim oğlum heç kimə sınmadı. Mənim oğlumu qətlə yetirdilər. Şərəfsizlər. İlham Əliyev cənabları, cənab prezident, sizdən xahiş eləyirəm. Bu məmurlarınızı seçəsiz, baxasız. Onların işlərinə nəzər yetirəsiz. Onlar necə qətliam eləyirlər, necə qanunsuz işlər eləyirlər sizin arxanızca. Sizin adınızı batırırlar. Xahiş eləyirəm, cənab prezident, mənə kömək eləyəsiz. Mənim oğlumun qanı batmasın. Mənim oğlumun qatilləri üzə çıxsın və qanun qarşısında cavab versin. Cənab prezident, üzümü sizə tuturam. Sizdən xahiş eləyirəm. Mənə kömək eləyəsiz.